Adı və dadı ilə məşhur olan Sabirabad qarpızının tədarükünə başlanılıb. Bu il havaların isti keçməsi əvvəlki illərlə müqayisədə qarpızın 15 gün tez yetişməsinə səbəb olub. Artıq sahələrdə ilk əkin dövrü mart ayına təsadüf edən məhsulun yığımı həyata keçirilir. Zəngənə kəndindən olan fermer Eyvaz Nəcəfov qeyd edir ki, məhsuldarlıq yüksək olsa da bu ilki qiymətlər onları qane etmir. Bu il biraz hava isti olduğuna görə biraz tez çıxıb. Ancaq yəni qiymətlər çox aşağıdır, çox zəifdir. Paytaxtdakı böyük marketlərə aparırıq, yəni qarpızı. İldə bu vaxtı yəni qiymət də yuxarı idi. Haradasa keçən il bu vaxtı 40-45 qəpik idi. Aradırıq. İndi düşüb arasa 25-30 qəpik. O da heç cür məsələn fevral ayından bütün ailə burada. Yəni heç cür yəni sərf eləmir. Xərci çox böyükdür. Bir məsələn hektar yerin arasa 4000-5000 manat yəni xərci var. Yəni bu pandemiya yuxa çıxır, toylar başlayar, bu çimərlik mövsüm başlayar. Onunla qədər ola bilər qiymət qalxar. Bir umudumuz onadır. Ah, bax, bu bostanın məhsulu yetişmişdi. Təmiz yetişmiş qarpızdır. Dənələri də hamısı yəni yerində qaralıb, təmiz yetişib, rəngi də ki göz qabağındadır. Bax belə. Fermerlərin də qeyd etdiyi kimi, bu il havalar isti keçdiyindən məhsul təxminən 10 gün, 15 gün tez yetişib. Lakin buna baxmayaraq, əsas məsələ onun bazarıdır və bugünkü gündə də qarpızın bazarı çox zəifdir. Onlar qeyd edirlər ki, ötən il, yəni bu ilki dövrdə qarpızın 1 kiloqramı sahədə 45-50 qəpik arası satılırsa, indiki dövrdə isə bu 25-30 qəpik arası dəyişir ki, bu da fermerlərin çəkdiyi xərci ödəmir. Rayonun Yastıqobu kəndində qarpız əkini ilə məşğul olan fermer Tağı Tağıyev də bu il qiymətlərin ucuz olmasından narazıdır. Əziyyəti çox, alıcılıq qabiliyyəti isə zəifdir. Keçən ilkənə nisbətən bu il qarpızın qiyməti zəifdir. Yəni elə də satışa çıxarda bilmirik. Neçə verirsiniz? Alıcılıq qüvvəsi azdır. Nə qədərdir qiymət? Qiymət indi 25-30 köpük bostanda sata bilsək, sövünürük. Fermerlər qeyd edir ki, ortalama hər hektardan 40-45 ton arası məhsul tədarük edirlər. Qeyd edək ki, hazırda 2 qat örtüy altında əkilən qarpız sahələrində yığım işləri aparılır. Bundan sonra növbə ilə sərmə formasında əkilmə və nəhayət təbii şəraitdə, yəni açıq havada əkilən qarpız sahələrində yığım işləri aparılacaq.